Cənab Toyvuklar qərəzli münasibətdən qurtula bilmir və yalnız Azərbaycan kəndlərinin qaytarılması ilə bağlı qanuni diskursu şərh kimi görür. Ermənistan mətbuatında qanunsız işğalın davam etdirilməsi üçün mübarizə çağırışlarına isə tamamilə məhəl qoymur. Bunu Azərbaycanın Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə X istəki hesabında yazıb. O, paylaşımında sözü gedən kəndlərin ərazi mübahisəsi məsələsi olmadığını bildirib. Qeyd etdik ki, Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndə 20 vəqlar qərəzli bəyanatla çıxış edib. O, Azərbaycanın mətbuatında Ermənistana qarşı xəbərdarlığı qəbul edilməz adlandırıb.